İnşallah fikrimiz var. Bir neçə gölə gedək Bakıda. Oradan Bülbülənin gölünə gedərik, sonra Pirşağın gölünə, sonra qismət olar Qalanın gölünə gedərik. Zavrata. İndi baxaq da səhər çıxmışıq bir-iki dənə yerlərə dəyək, görək harda nə var, nə balıqlar var. Yoxlayaq, yaxşı çəkilişlər olar inşallah. Çəkib onları da göndərərik. Hə Ömər? Balıq tutmağa gedirik. Hə, Ömərlə balıq tutmağa gedirik balıq tutmağa. Bu da Zığın gölüdür. Oralar. Gəldik, çıxdıq Bülbülənin gölünə. İndi burada biraz balıq tutacağıq. Görək vəziyyət nətərdir. Sonra yoxlayacağıq. Əgər burada balıq zəif olsa, keçəcəyik başqa-başqa göllərə. Görək, biraz oturaq, inşallah azalsa eləsə, düşəcəyik təzədən gölün qırağına. Məsələn, əməlli başlı leysan yağır buralarda, bu yağış deyil, leysandır. Belə bir şeydir. Burada çapırdan baxaq. Belə. Gölün qırağında leysan başlayır. Gəldik, çıxdıq gölün yanına. Bir dənə yer tapa bilmirik, düşüyor aşağı. Bir dənə yer tapaq, şöyle təmiz gölün qırağına. Bu spinningimiz vurur. Hələ ki vurur, yüngül bari. Ancaq hələ heç nə yoxdur. Hələ ki yarım saatdır buradayıq. Gölün qırağındayıq, yarım saatdır. Yavaş vurur, yavaş yavaş vurur. Çoxdan nəsə vurmur. Belə nə var. Bu da belə böyük göldür. Gəlmişik böyük göldür. Götürüm görünür var. Sizlə danışa-danışa elə bir dənəsini çıxartdım. Bir dənə qəşəng balığımız var. Qayaq elə sizlə danışa-danışa babat sazan çıxartdım, qoy bir dənə onu açım. Ömər qurdalama oranı Ömər. Hadi yan görək. Bir dənə gözəl sazan çıxartdıq buradan. Üstü başı da torpaqlı. Yaxşıdır. Allah bərəkət versin. Bala-bala tuturuq. Ömər gəl bu tərəfə Ömər. Belə-belə işlərimiz. Bunu da qoyum, torbaya bıraxaq suya. Qalsın setkanın içində. O birisi vurur, ancaq hələ heç nə yoxdur o birisində. O birisi vurur, bunu da baxaram, bəlkə də yeyiblər. Hə? Hə, verəcəm, sənə verəcəm bunu. İndi o birisinə də baxın. Gördün Ömər? Hə? Gördün balığı? Hə. Hələ iki dənəsini tutmuşuq. İki dənə balığımız var. Görək indi axır nə olur. Biraz zəif-zəif gəlir. Gör heç saatdır burada hələ iki dənə balıq tutmuşuq. Yaxşı, verəcəm onu, verəcəm. Yaxşı. dənə də balıq çıxartdıq. Bir sazan. Bu birisi paxlavukla çıxartdıq. Ömər elə bir. Hə, qoy yerlə. Elə dur. Hə, bu birisi balıq. Bu birisi paxlavukumuzla çıxartdıq. Bu birisi balıq tutamızdan bir dənə də balıq çıxartdıq. Qəşəng balıqdır. O birisilərin yanı. Sən əlini batırarsan onu. Hə? Batırmırsan? Hə, saxla onda gedib onu gətirək. Ya, üstünü batıracaq Ömər. Qaç qadam, qaç taparsın qoysun. Bunlar da o birisilərin yanına. O birisilər. Orada. Yıxılarsan, keç bir tərəfə. 2 dənə də burada tutmuşuq. 2 dənə də bu. 2 dənə var. Bunu da qoyaq bunların yanına. Ataq içinə. Başa bağlayan şeyi gətirə bilmədim. Kameranı başıma bağlayırdım, onu yaxşı çəkirdim. Onu gətirə bilmədim. Ancaq bir tər bunları nə eləyirəm də əlimdən tuturam. Hələ ki 3 dənə balığımız var. Əla. Tutduğumuz balıqlar budur. 3, 2, 5 dənə. Elə 5 dənə balıq tutmuşuq. Ən yekəsi də bu Ömərin əlindəki balıqdır. Bu qəşəng balıqdır. Bu çıxardanmadım. Qıcıqla ilə şeyi də qarmağını da başlığını qırdı. Hə, üstünü palçıq elədi Ömər. Keç bu tərəfə. Uca hava qaralır. Uca axşamdır. Biz də istəyirik yavaş yavaş gedək evə. Hava da çox soyuqdur. Yaxşı. Hə. Hə, yaxşı hava olsaydı bu qəşəng, bu yekə balıqdır bu. Pişirib yeyərdik. Hə, ancaq çox yerini çəkənmədi yerə. Kameranı da zatkası qurtarıb, telefonla çəkirəm. Bir təhər əlimi zadım, üstüm zadım, pis günə qaldıq, yıxıldım. Qırağa su, şalvarım zadım da soldu, ayağım zadım soldu. Vəziyyət biraz çətindir, hava qaralır. Bəs eləyər. Aparaq bunları evə. Al, 5 dənə, hə? 5 dənə balığımız var. 5 dənə qəşəng balıqdır. Biz başa düşəmirəm. Bu nəsə biraz ağ balıqdır, ağ sazandır. Bu niyə belədir? Bu birisilər ancaq qaradır. Qara balıqdır. Bugünkü ovumuz da bu qədər. Az da olsa bir tər yola verdik, getdik. Çox haralara gəlib çıxmışıq. Bu bir dənə qapı verdik. Bax, haralarla gəlmişik. Fırlandıq. Gəldik. Buralarla. Maşın yolu zadı yoxdur burada. İzə var maşın izi. O, o tərəflərdən fırlandıq, gəldik. Bütün Türkan, Qalazat, hər yeri fırlandıq. Bugünkü ovumuz qəribə oldu, maraqlı oldu. Çox Bülbülən gölünə getdik. Oradan Pirşağın gölünə getdik. Pirşağın gölündə çox balaca balıqlar var idi. Xırda-xırda balıqlar var idi. Sən bax, bu boyda, bu boyda balıqlar tuturlar, aparırlar evə. Qoymurlar böyüsünlər. Kökünü kəsirlər balıqların. İmkan vermirlər. Böyüsün ki, balıq, adam gedib bir adam kimi bir böyük balıq tutar. Bugünkü balıq ovumuz da bu qədər. Tutub xırda-xırda balıqları aparırlar evə. Sonra da balıq böyümür. Yaxşı da qurtardıq. Yığdıq beşimizi, üçümüzü. Yağış da başlayır. Bugünkü ovumuz da bu qədər. Bir tər çatdırdıq, əməlli başlı buludlar gəlir. Yağış yağır. Uca yağış başladı. Çıxaq gedək. Yolumuzda biz baxırıq. Hə, yaxşı, sağ ol elə Ömər ovçulara. Hə, sağ olun, bugünkü ovumuz da bu qədər. Yaxşı, qurtardıq ovumuzu. Yavaş yavaş tərpənək. Əməlli başlı yağış yağır. Yaxşı. Qızıl sürür. Sürərsə yuxarıda. Bugünkü balığımız da bu qədər. Buradan da ofisi dostlarımıza, balıqçı dostlarımıza hamısına salamlar. Hə. Nə? Otlar sürüdədir. Düşmədi yanında. Yaxşı, yaxşı. Otlar, otlar Gölün yanında. qırağından da çıxırıq.